Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq işğaldan azad edilmiş ərazilərə böyük qayıdış davam etdirilir və bugün də işğaldan azad olunan kəndlərimizə, daha dəqiq desək, 2 kəndimizə növbəti köç karvanı yola salınıb və artıq həmvətənlərimiz öz ata-baba yurtlarına qayıdırlar. Çəkiliş komandamız onlarla həmsöhbət olub. Baxaq. İşğaldan azad olunan Ağdam rayonunun Sarcalı kəndinə və Xocalı rayonunun Ballıca kəndinə növbəti köç karvanı yola salındı. Bu mərhələdə Sarcalı kəndinə 34 ailə 141 nəfər, Ballıca kəndinə isə 21 ailə 83 nəfər qayıtdı. Qayıdan sakinlər Respublikanın müxtəlif yerlərində, əsasən yataqxanalarda, sanatoriya və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdir. Doğma yurda qayıdan sakinlər hər tərəfli dövlət qayğısına əhatə olunduqlarına görə Prezident İlham Əliyevə və 1-ci vitse-prezident Mehriban Əliyevaya təşəkkür etdilər. Onlar həmçinin Rəşadətli Azərbaycan ordusuna minnətdarlıqlarını bildirib, şəhidlərimizə rəhmət dilədilər. Bugün çox sevincliyəm, həddindən artıq çox sevincliyəm ki, öz doğma torpaqlarıma qayıdıram, torpağımıza qayıdıram. Cənab Prezidentimizin dəmir yumruğu sayəsi nəticəsində Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə, veteranlarımıza can sağlığı. Həmişə toy məclislərində belə bir məsəl çəkirdik, gün o gün olsun ki, Qarabağda toyumuz eləyək. O gün bugündür. Çox sevincliyəm, çox belə xoşbəxtam ki, torpağıma gedirəm, öz vətənimə qovuşuram. Sevinir ki, doğma yurdumuza, vətənimizə qayıdırıq. Oradan neçə yaşınızda çıxmışdınız, neçə nəfər çıxmışdınız, o anları bir xatırlada bilərsiniz bizə? Ailə böyük, yəni ata, ana, valideynlərlə 21 yaşında gəlmişəm. İndi Allah 55 yaşım var, özümün ailəm var, övladlarım var. Onlarla bir yerdə öz doğma vətənimə qayıdırım. Vallahi bizim büyük sevincimiz də var, kədərimiz də var oğul. Sevincimiz odur ki, elimiz obamıza gedirik, şükür Allahın dərgahına. Kədərimiz də odur ki, çoxlu şəhidlərimiz olubdur. Biz elə cavan gəlin idim mən oradan çıxanda, özüm də yaralanıb eləmişdim. 1-ci müharibədə barmaqlarım zadım kəsilmişdi. 1-ci müharibədə. Oğlum yaralanmışdı, özüm yaralanmışdım. Yəni də yaşdaşanda da qayıdıram da, qocalıb qayıdıram. 73 yaşım var. Bugün mən nənə qurduma qayıdıram. Ailəmi çox sevirəm. Qeyd eləyək ki, hazırda Qarabağda və Şərqi Zəngəzurda ora köçürülən keçmiş məcburi köçkünlərlə yanaşı, bu bölgədə aparılan layihələrin icrasında çalışan, həmçinin ayrı-ayrı dövlət qurumlarının yerli bölmələrində xidməti vəzifələrini yerinə yetirən, yeni fəaliyyətə başlamış səhiyyə, təhsil, mədəniyyət, turizm, sənaye, energetika müəssisələrində işləyən ümumilikdə 40 mindən çox insan yaşayır.